Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 7-sində Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının istifadəyə verilən yeni korpusunda yaradılan şəraitlə tanış olub. Dövlətimizin başçısının göstərişi ilə ölkə həyatının bütün sahələrində abadlıq və quruculuq tədbirləri ardıcıl olaraq həyata keçirilir. Geniş miqyaslı infrastruktur layihələri reallaşdırılır. Respublikamızın hər yerində yeni-yeni elm, təhsil, səhiyyə, mədəniyyət və incəsənət obyektləri inşa olunur. Mövcud binalar isə əsaslı şəkildə yenidən qurulur. Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının yeni korpusu da ən müasir standartlara uyğun olaraq inşa edilib. Bu akademiya 2002-ci ildə prezidentin fərmanı ilə yaradılıb. Akademiya orta ixtisas məktəbləri, ali məktəb və ali məktəbdən sonrakı səviyyələrdə olan tədris proqramlarını həyata keçirən və ali rəssamlıq təhsilinin tələblərinə uyğun məzmun və keyfiyyət hazırlığını təmin edən, respublikada bütün təsviri sənət növləri üzrə peşəkar kadrlar hazırlayan yeganə ali təhsil müəssisəsidir. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının nəzdində təsviri sənət, memarlıq və dizayn, sənətşünaslıq fakültələri, qrafika, rəngkarlıq, heykəltaraşlıq, dizayn, memarlıq, geyim dizaynı, dekorativ tətbiqi sənət, humanitar və ictimai fənlər, təsviri incəsənət tarixi və nəzəriyyəsi kafedraları fəaliyyət göstərir. Akademiyada təcrübəli və peşəkar pedaqoji kollektiv çalışır. Akademiyanın rektoru Ömər Eldarov Prezident İlham Əliyevə məlumat verərək bildirdi ki, 3 mərtəbəli yeni korpusun ümumi sahəsi 6500 kvadrat metrdir. Yeni korpus yüksək standartlara uyğun olaraq müasir memarlıq üslubunda inşa edilib. Binanın daxili tərtibatı da xüsusi zövqlə işlənilib. Yeni korpusda 128 sinif otağı, müxtəlif fən kabinələri, laboratoriya və emalatxanalar yaradılıb. Sinif otaqları, kabinələr və təcrübə laboratoriyaları ən müasir avadanlıq və ləvazimatlarla təchiz olunub. Dövlətimizin başçısı yeni binanın ayrı-ayrı otaqlarını və təcrübə emalatxanalarını gəzib, yaradılan şəraitlə yaxından tanış olub. Sonra Prezident İlham Əliyev Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının pedaqoji kollektivi ilə görüşüb. Akademiyanın rektoru Ömər Eldarov pedaqoji kollektiv adından Prezident İlham Əliyevə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının yeni korpusun istifadəyə verilməsi münasibətilə kollektivi təbrik etdi. Salamlayıram, sizi təbrik edirəm. Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının yeni binasının açılışı çox gözəl hadisədir. Akademiyanın yaradılması haqqında Nurəddin Heydər Əliyevə 2000-ci ildə qərar vermişdir, sərəncam imzalanmışdır və akademiya fəaliyyətə başlamışdır. Və bildiyiniz kimi, birinci mərhələdə burada köhnə binada yerləşirdi, ondan sonra yeni bina tikilməyə başlamışdır. Ancaq o bina tikiləndən sonra biz gördük ki, o qədər də bizim standartlarımıza cavab vermir. Bu binanı biz tamamilə yenidən qurduq. Ondan sonra akademiyanın rəhbərliyi müraciət etdi ki, binanın bir davamı da olmalıdır və akademiyanın binasını biz böyük dərəcədə genişləndirə bilmişik. İndi həm memarlıq baxımından çox gözəl binadır, indi daxili tərtibatda göz oxşuyur. Belə də olmalıdır, çünki bu rəssamlıq akademiyasıdır. Bu incəsənət mərkəzidir. Burada gələcək incəsənət ustadlarımızın təhsili ilə bağlı böyük işlər görülür. Ona görə burada həm daxili vəziyyət, həm xarici görünüş yüksək səviyyədə olmalıdır. Akademiyanın çox böyük əhəmiyyəti var, çox böyük rolu var. Mən sizə, müəllimlərə, professorlara özlərim minnətdarlığımı bildirmək istəyirəm. Çünki incəsənət bizim milli sərvətimizdir. Və əsrlər boyu bizi bir millət kimi qoruyub saxlayan bizim incəsənətimiz olubdur. Ədəbiyyat, ana dili, musiqi, incəsənət, xalçaçılıq sənəti, rəssamlıq sənəti. Və bugün bu gözəl ənənələrini biz qorumalıyıq və Azərbaycan xalqının nə qədər istedadlı olduğunu bütün dünyaya çatdırmalıyıq. Və son illər ərzində bu istiqamətdə çox böyük işlər görülür. Aparıcı dövlətlərdə Azərbaycan sərgiləri keçirilir. Azərbaycan incəsənət xadimlərinin əl işləri nümayiş etdirilir. Yəni, bu sərgilərin keçirilməsi ilə biz öz mədəniyyətimizi təbliğ edirik, dünyaya çatdırırıq. Bütün dünyaya göstəririk ki, Azərbaycan qədim dövlətdir. Burada qədim dövrlərdən incəsənət, ədəbiyyat, mədəniyyət inkişaf etmişdir. Biz öz mədəniyyətimizlə haqlı olaraq fəxr edirik. Və əlbəttə bu bilikləri, bu imkanları gələcək nəsillərə ötürmək üçün ilk növbədə sizdən çox şey asılıdır. Və bugün mən maraqlandım ki, gənclər necə bizim ənənəvi
incəsənət sahələrinə necə münasibət bəsləyirlər, necə maraqla bu işlərə cəlb olunurlar. Əlbəttə ki, maraq var, amma hesab edirlər ki, daha da bu marağı stimullaşdırmaq üçün və gələcəkdə akademiyanın məzunlarını işlə təmin etmək üçün biz daha konkret işlər görməliyik. Xüsusilə xalçaçılıqla bağlı, çünki Azərbaycan xalçanın vətənidir. İndi Bakıda müasir xalça müzeyi tikilir, yaxın zamanlarda istifadə veriləcəkdir və Azərbaycan xalçaçılıq sənətini dünya miqyasında təqdim etmək üçün həm biz təbliğat işlərini daha düzgün qurmalıyıq və daha da fəal olmalıyıq. Eyni zamanda artıq gənc nəsil də bu işlərə cəlb olunmalıdır. Gənclər ola bilər hansısa başqa incəsənət növlərinə daha çox meyil göstərsinlər. Dizayn sizdə ixtisası vardır. Əlbəttə ki, memarlıq. Bəlkə də müasir dövr üçün, Azərbaycanın müasir inkişafı üçün memarlıq sənəti bəlkə də daha da cəlb edicidir. Çünki bu qədər tikinti, quruculuq işləri aparılır, şəhərlərimiz gözəlləşir, abadlaşır və bu sənətdə imkanlar kifayət qədər genişdir və getdikcə artacaqdır. Bu başa düşüləndir. Ancaq xalçaçılıq elə bir sənət növüdür ki, bu Azərbaycan xalqının canıdır, ürəyidir. Biz bu sənəti yaşatmalıyıq. Siz bizim tələbələrimiz. Ona görə bütün məsələlərin uğurla həlli üçün əlbəttə ki, çox düşünülmüş siyasət aparılmalıdır. Və Azərbaycanda bütövlükdə mədəniyyət məsələləri ilə bağlı bu siyasət aparılır. Və şadam ki, nəinki Bakıda, bölgələrdə, rayonlarda rəsm qalereyaları açılır. Əlbəttə, regionların iqtisadi inkişafı ilə bağlı birinci mərhələdə daha çox biz tikinti, quruculuq, infrastruktura layihələri ilə məşğul edirik. Ancaq son illərdə bölgələrdə olarkən görürəm ki, hər bir şəhərdə rəsm qalereyaları açılır. Orada yerli rəssamların, digər incəsənət xadimlərinin əsərləri nümayiş etdirilir. Bu, məni çox sevindirir və bu, onu göstərir ki, Azərbaycan hər tərəfli inkişaf edir. Hər tərəfli inkişaf üçün mütləq incəsənətin bütün növləri dövlət tərəfindən dəstəklənməlidir. Bu dəstək var, bundan artıq da olacaqdır gələcək illərdə. Və belə gözəl təhsil mərkəzlərinin açılması bir də onu göstərir ki, bu sahəyə çox böyük diqqət göstərilir.